Sülfiyanın oğlu Renka-nı ağlatdı. Məhmata keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Rəqqasə Renka və Aşık Sülfiyə İbadovanın oğlu Babək arasında gərginlik yaşanıb. Olay yazır ki, onlar indi başla verilişində qonaq olarkən mübahisə ediblər. Buna səbəb isə Renka atasından və sənətə başlamasına danışarkən Babəkin of deməsi olub. Rəqqasə onun reaksiyasına qəzəblənib və göz yaşlarını saxlaya bilməyib. O, tezən sıxıldız of dediz. Mən elə reaksiya vermirəm siz danışanda. Ayıbdır axı, siz də danışanda mən belə edəcəm. Mən o tərbiyyədə deyiləm sözlərini bildirib. Aşık zülfiyə isə siz Allah rəhmət etsin deyəndə o reaksiyanı verdi. O, nənə babasını çox istəyirdi, söyləyib. Bu zaman babək anasına nəsə açıqlama vermək məcburiyyətində olmadığını deyib. Daha sonra babək söyləyib ki, qadına qərəz ola bilməz və hörmətsizlik etməz. Aşıq Sülfiyə də Rənkanın oğlunu yanlış anlamamasını istəyib. Buna baxmayaraq rəqqəsə əfri tərk edir.